Yazıcı Fərman Kərimzadə 1937-ci il martın 3-də Ermənistanın Vedi rayonunun Böyük Vedi kəndində anadan olub. 12 yaşı olanda Qərbi Azərbaycandan deportasiya olunublar. Beyləqanda məskunlaşıblar. Fərmanın anası Qəmər isə təhsilsiz qadın olub. Amma Azərbaycan bayatılarına, mahnılarına, folkloru gözəl bilirmiş. Fərman da digər övladlar kimi o nağıllarla və bayatıların avazı ilə böyüyüb. Deportasiya olandan sonra ağır günlər yaşayıblar. O yazılarından birində yazır ki, Beyləqandan ayağımda qaloşla Bakıya üz tutdum. Oxumaq üçün. Orta məktəbdə yaxşı rəssamlıq qabiliyyəti olduğu üçün hamı onun rəssam olacağını zənn edilmiş. Yazıcı Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbinə qəbul olunub. Rəssamlığa başa vurandan sonra 3 il İsmayılıda, Beyləqanda orta məktəblərdə dərsləyib. Həyat yoldaşı Xalidə xanımla Bakıda tanış olublar. Xalidə Tibb Universitetində təhsil alırmış. Fərman Tibb Universitetinə bir kəndçisi, orta məktəb yoldaşı olan qızın ziyarətinə gedib gəlirmiş. Xalidəni də o zaman görüb. Görən kimi də vurulub. Heç ləngimədən bir neçə günün içində elçiləri göndərib. Qız evi imkanlı olduğundan Xalidəni kasıb yazıcıya vermək istəməyiblər. Bəhanə gətiriblər ki, yemək bişinə bilmir, hələ uşaqdır. Fərman Kərimzadənin dostu Məmməd Aslan qızın həsini alacağına boyun olsa da elçilər evdən qovulur. Başqa yolu qalmayan Fərman qızı götürüb qaçırır. Heç bir etiraz etmədən yazıcıya qoşulub qaçan qızın gözlərindən bircə damla yaş axır. Ssenarisi əsasında çəkilmiş Axırıncı Aşırım filmi ekranlara çıxandan sonra yazıcı xeyli əziyyət çəkib. Qızı yeganənin dediyinə görə atasını öldürməklə hədələyirmişlər. Bir dəfə bibimgilə getmişdim. Bir kişi gəlib dedi ki, o uşaqları niyə bura göndərirlər? İndi atalarının heyfini uşaqlarından alaq? Çox qorxdum. Sən demə, Qəmlunun qohumlarından imiş. Onlar deyirdilər, güya Qəmlunu qəsdən mənfi qələmə verib. Atam heç nə yalan yazmayıb. Qəmlu həqiqətən də elə adam olub. Filmdəki Xəlil obrazı Fərman Kərimzadənin doğmacı dayısı oğlu olub. Deyilənə görə yazıcının anası ölənə qədər Xəlil deyə-deyə bayatılar deyirmiş. Abbas Qulu bəy isə yazıcının atasının ən yaxın silahdaşı, qohumu, dostu olub. Kərbəlayı İsmail da yaxın adam olub. Nəsrəddin Tusi haqqında əsər yazıbmış. Yazı bitirəndən sonra əsər yaşadığı evdən yoxa çıxıb. Andranik haqqında yazdığı əsər də eyni taleyi yaşayıb. Günlərin birində isə gecə hamı yatandan sonra onların evinə naməlum bir qadın gəlir. Onun gəlişini qızından başqa heç kim görmür. Səhəri gün bu əhvalatdan xəbər tutan valideynlər uşağa gülsələr də, bir neçə saatdan sonra məlum olub ki, yazıcının Andranik haqqında yazdığı əsər evdən uğurlanıb. Yugoslaviya müharibəsi ilə bağlı daha bir roman 1993-cü ildə uğurlanıb. Fərman Kərimzadə sonradan yazıb ki, onların KKB tərəfindən götürüldüyünü öyrənib. Deyilənə görə, hər il ad günündə yazıcının qəbri üzərinə kimliyi məlum olmayan adam tərəfindən təzə tər çiçəklər qoyulurmuş. Bir müddət sonra isə məlum olub ki, bu yazıcının oxucularından biridir. Qarlı Aşırım romanı Fərmana çox böyük şöhrət və təbii ki, pul gətirib. Təkcə Xudafərin körpüsünə görə 32 min rubl alıb. Film çəkiləndən sonra ona kinostudiyanın binasından 5 otaqlı ev də veriblər. Həmin vaxt Şahmər Ələkbərovun 2 qızı vardı. Bölgüdə erməni ilə eyni kommunal mənzilə düşüb. Fərman Adil İskəndərova deyir ki, mənim evim 4 otaqlı olsun, əvəzində Şahmara ayrıca ev verilsin. 1989-cu ilin martında Fərman Kərimzadə Tərtərdəki həmyerlilərinə yardım üçün gedəndə oradakı insanların acınacaqlı vəziyyətinə dözə bilməyib, yıxılıb. Həkimlər gələndən sonra məlum olub ki, yazıcının beyninə qan sızıb. Elə həmin gün yazıcı dünyasını dəyişib. Qızı müsahibələrindən birində atasının KKB tərəfindən öldürüldüyünü deyir. Sap sağlam adam idi. Məncə onu KKB öldürdü. Son hadisələrdə çox fəal idi. Anama da demişdi ki, məni izləyirlər. Tutulsam bilin ki, bunlar eləyib. Hətta bir dəfə çağırıb nəsə təklif də eləmişdilər. Təbii ki, qəbul eləməmişdi. O azad adam idi. Bu hadisələrlə bağlı Moskvaya getmişdi. Oradan gəldi. Heç evə dəymədən Tərtərə yollandı. O vaxt adamlar köçürülürdü Ermənistandan. Kəlbəcərə gedib, sonra bir də Tərtərə qayıdıb. Orada iflic olmuşdu. Amma mən buna inanmıram. Daha doğrusu, içimdə ciddi şübhələr var.